ləziz macerada. Bu həftə nələr olacaq, nələr? Gözəl çəkilişimiz olacaq. Mən həmin ünvandayam. Savalan kəndinin qonağı olub. Yaşamaq istəyirsinizsə mütləq Qəbələyə gələndə Savalan kəndinə baş çəkin. Sizin üçün dad axtarışına çıxdıq. Bugün burada da çox maraqlı yeməklər bişirdik. Mehriban insanları ilə həm söhbət olduq. Həm bacarıqlı olmalısan. Çox iyi. Həm də güclü olmalısın. Ən ləziz təyamları bişirdik. Bizim kənddə iki evdən birində təndir var. Bütün bunların hamısı ləziz macerada. O kənd həyatını burada yaşamaq olur. 9 yanvar saat 13:30-da Space TV-də. Hər vaxtınız xeyir olsun. Ləz macera efirdədir. Mən yenə də gəzə-gəzə gəldim Qəbələyə. Amma bu dəfə Qəbələnin Savalan kəndindən sizi salamlayıram. Savalan kəndi qədimi tarixi bir kənddir. Ağdaş yolunun üzərində rayon mərkəzindən isə 30 kilometr məsafədə yerləşir. Bugün də gözəl bir ailənin qonağıyıq. Gedək görək, bugün orada bizim üçün nələr pişiriləcək. Getdik. Mən artıq Savalan kəndindəyəm. Həqiqətən də deyildiyi qədər var imiş. Kənd kimi kənddir. Kənd abuhavasını, kənd həyatını yaşamaq istəyirsinizsə mütləq Qəbələyə gələndə Savalan kəndinə baş çəkin. Çox gözəldir. Bayaqdan da küçələrini gəzirəm. Həm qədimidir, həm də tarixidir evləri, küçələri. Onu da qeyd edeyim ki, deməli biz Bakıdan çıxanda bizi elə qorxudular ki, Qəbələ belə qarlıdır, belə boranlıdır. Amma yanvar ayı olmasına baxmayaraq havanı görürsünüz və mənim geyimimdən görürsünüz. Çox gözəl hava var və əminəm ki, gözəl çəkilişimiz olacaq. Mən həmin ünvandayam. Gedək xanımla tanış olaq. Və mən həyətə daxil oldum. Yeganə xanımın bir gün qonağıyam və özü də artıq yaxınlaşır bizə. Hər vaxtınız xeyir olsun, xoş gördük. Sağ olun canım. Xoş gəlmişsiniz bizim kəndimizə. Qəbələ rayonunun Savalan kəndinə xoş gəlmişsiniz. Niyə qaçırsınız? Mən gedirəm xanım gedir. Bilirəm. Narahat olmayın, hər şey yaxşı olacaq. Bugün inşallah menyumuzda nələr var? Lobyalı qozlu aş bişirəcəm. Kələm suyuğu. Kələm suyuğu. Bəli. Maraqlıdır. Hə, kələm suyuğudur. Qozlu suyuq. Lavaş salacağıq. Bir də vaz keçilməz ağız dadı olan təndir çörəyi bişirmişəm. Sizin gəlişinizdə təndir xələtindəyəm. Artıq təndir geyimindədir. Bəli. Təbii ki, kəndə gəldinsə mütləq təndir çörəyi bişirilməlidir, yeyilməlidir. Onda keçirik iş başına. Bəli. Təndirə, getdik təndirə. Bəli, biz biş düşə başladıq. Yeganə xanım, nə deyirsiz, başlayaq? Başlayaq. Başlayaq. İlk olaraq başlayırıq. Əlbəttə ki, kəndə gəliriksə, mütləq və mütləq burada nə təndir olmalıdır? Çörək. Təndir çörəyi olmalıdır. Təndir çörəyini ki, o pişiririk. Ondan sonra ki, ondan sonra onun pendirindən yiyirsən var, ha. Onun dadı, yəni digər yeməklərə dəyişilməz. Başladıq. Nə edirik? İndi xəmirimizi kündəliyirik. Xəmiri kündəliyirik. Xanımımız öncədən hazırlayıb xəmirimizi. Rahat olun. Mən bugün təndir çörəyi bişirəcəm. İndi kündəliyirəm. Bərəkətli olsun. Çox sağ olun. Maşallah, xəmir də qəşəng gəlib. Hə, hə, çox çünki gözəl. Çünki biz neçə saatdır, hə? Bəli, hazırlanıb artıq xəmiri. İki dəfə yoğurmuşam. İki dəfə artıq yoğurum, bizi gözləyə. Halal edin, eyb yoxdur olan şeydir. Və öncədən xanımımız hazırladı ki,
Xəmirin özünə gəlməyi var, acımağı deyirlər var. Biraz 2 saat minimum vaxt aparır. Bəli. 2 saat özünə gələndə yaxşı olur. Aha, maşallah yaxşı da acıyı bax. Yəni gecikməyimizə dəydi. Yapışmasın deyin. Onu da belə-belə tökürük ki, yapışmasın. Bəl, bəl. Hə. Mən təndirim biraz gərək unlu kündəliyəm. Orada neçə kilo un var? 5 kilo olar. 5 kilo un? Maşallah, maşallah. 4 kilo, 5 kilo belə... Yoğuranda 14 dənə çörək çıxır. Belə başa düşdüm ki, siz özünüz pişirirsiniz, çörəyi almırsınız. Yox, yox. Alma qəti yoxdur. Yox. Özləri pişirir. Neçə gündən bir pişirirsiniz? Həftədə bir dəfə. Həftədə bir dəfə, yaxşı. Bəl. 5 kilo undan, 4-5 kilo undan. Nə qədər çıxır çörək? 15 dənə, 16 dənə, elə olur 14 dənə. Kündəyə baxır da. Bu 14-15 çörək var ha. Bu 2-3 gündən artıq qalır ki, neçə gün qalır? Yox, qalır. Uşaq olur. Aha. Yaxşı olur. Mən ləzgi çörəyini bilirəm ki, neçə günlərlə, istəsəz həftələrlə qalır. Bəli. Amma təndir çörəyini bilmirdim. Yox, qalır. Adətən 2-3 gündən sonra çörək kiflənir, tamlanır artıq. Hə, qışda soyuq olduğuna görə. Bəli. Onda hamısını kündələyək. Hamısı kündələnməli də bir-bir. Yeganə xanım orada kündələsin. Vaxt itirmədən bizə təndiri qalayaq. Gülbarə xanım bizə yardımcı olacaq. Bugün Yeganə xanım, Gülbarə xanım və Atlas xanım bizə kömək eləyəcək, biş-düşər eləyəcək. Buyurun, başlayın. Kömək lazımdır. Mən də Gülbarə xanıma kömək eləyim. Əməlicə güc sərf olunur buna. Bəs nə? Vay. Ona görə kənd camaatı, rayon camaatı qoçaq olur, maşallah olsun. Həm bacarıqlı olmalısan. Çətin. Hə, həm də güclü olmalısan. Bu dağıtın. Hə. Təndi çörəyin yerini heç nə vermir. Heç nə vermir. Yəni, çəkdiyin əziyyətə dəyər. Bəli. Bələdə, Qəbələ rayonunda, elə bizim kənddə, iki evdən birində təndir var. Çox gözəl kəndiniz var. Bəli, çox gözəl. Qəbələ rayonu, Savalan kəndi. Balaca kənddir, 70-75 ev olar. Digərdə çox mehriban kənddir. Bir-birlərinə, can, bir can işləyir. Bəli, mehriban qonşuları, mehriban insanları var. Bir 10 dəqiqə çəkər. Deməli, kənd kimi kənddir bura, həqiqətən. Bak, küçələrim bayaq gəzdim, evləri, qədimi, köhnə. Gəlirsən kəndə, elə hiss edirsən ki, kənddəsən də. Bəli, kənd abu havasını, o kənd həyatını burada yaşamaq olur. Paxıllıq elədim sizə, yaxşı mənada. Havası. Bir də hər cəhətcə gözəl kənddir. Hər cəhətdə həqiqətən gözəldir. Amma bir əmması var. Uzaqdır hər yerə. Qəbələnin özünə də bir tərəfdən, deməli Ağdaş tərəfdən birinci kənddir Savalan kəndi. Qəbələnin də o tərəfdən gəlində axırıncı kəndidir. Yəni o tərəfində, bu tərəfində uzaq kənddir. Və burada dağ var, dağın o tərəfi də Oğuzun kəndləridir. İşığımız, qazımız. Hər şey var. Hər şey qaz çəkilib. Hər şey çox gözəl. Çox hər şeyimiz var. Yaşamağa ən azından gəlib buranı gəzməyə dəyər. Burada yəni qalmağa yer də var, gəzməyə bağ-bağatdır, dağdır, çaydır. Yəni hər bir şərait var, hər bir şey var. Yəni qonaq kimi gəlib gəzə bilərsiniz, gözəldir. Bəli. Nə ağacıdır? Nə ağacından istifadə edirsiniz? Qoz ağacıdır. Hə, qoz. Başqa ağacdan istifadə eləmək olur yoxsa? Olur, olur. Hər bir ağacdan
istifadə edəmək. Siz yəqin ki bunu hazır alırsınız da. Yox, özümüz özünüzün. Bə. Qura. Hə, qura ağaçlardan. Bağımızdan qura ağaçları belə. Mən bir həftə belə işləsəm, dəqiq arıqlayacağam. Əyil, qır, güc sərf elə, qalx. Gəlmişdiyim sizlə bir həftə. Onu kəsərdik, rahat olardı. Bir həftə sizlə qalsam, gəl. Mən qışı arıqlayarsınız. Arıqlayaram. O yox, ay, oradan işləyirsən, oradan da təndir çörəyindən yeyirsən. Hardan arıqlayacaq? Məndən bu qədər. Yorulmayasınız. Təndirinizi qalıyın. Həqiqətən güc tələb eləyir. Nə qədər gücün olmalıdır ki. Maşallah olsun xanımlara. Mən biraz işlədim, artıq yoruldum. İndi isə gözləyirik, təndir qalansın, sonra da çörəyimizi yapacaq. Kündəmiz özünə gəldi. Təndir də qalandı və keçirik çörəyi yapmağa. Başlayaq. Sizdə necədir? Ayran, su nə vururlar? Adətən elə yerdə var ayran vururlar, elə yerdə var su vururlar, bilmirəm. Yapışmamağa görə də, nəyə görə də? Yox, biz elin eliyini danışırıq. Duzduruq altına ki, yaxşı çıxsın da, tapoz eləməsin. Opaq düşməsin. Deməli sizdə indi ancaq mən unla eləyirəm. Soyuqlar düşdüyünə görə təndirimizin dalı gəlməsin deyin. Yay, qış fərq eləmir. Yəni, təndir eyni qalanır. Bəli, bəli. Eyni tərkibdə olur. Qışda elə bir çox aparır şaxı. Hə, yayda mı? Az aparır. O da soyuqla istiyinə bağlıdır. Bəli, ona görədir. Yayda bir şax. Bəli, qışdan mı? İki şax. İki şax. Bağ yarım, bax, belə. Hı-hı. Belə də sonda yumurta ilə vururuq üzərinə ki qırmızı olsun, yaxşı olsun. Qırmızı qızarsın. Bəli, təndir çörəyimizi bişirdik, dadına da baxdıq. Çox ləzzətli idi, əliniz qolunuz var olsun, bərəkət də olsun. İndi isə keçirik, ikinci təmimizə lavaş hazırlayacaq saç üzərində. Bəli, bizdə ancaq buna yuxa deyirlər. Mən bugün yuxa bişirəcəm. Bəli, Qəbələnin Savalan kəndindəyik və bugün burada yuxa bişirəcəyik, yuxa. Bəli. Yəqin ki, tərkibi eynidir. Bəli, bəli. Məsəl üçün, bunda nə qədər un var, su var, nədir? 1 kilo una, 1 çay qaşığı maya tökmüşəm, yarım çay qaşığı da ola bilər, tez acısın deyil, biz tələsiyik deyik. Su elə ilıq su ilə yuğurub, acıtdıq, indi kündələyəcəm. Oran tutusu gəlisin. Xanım boğuldu, yəni eyni qaydada. Bəli, bəli. Bəli, yoğurduq.
Xəmir özünə gəlməlidir, düzdür yenə? Bir 10 dəqiqə özünə gələndən sonra. Yəni çörək xəmirinə fərqli olaraq 10 dəqiqə özünə gəlməlidir yuxa xəmiri. Ondan sonra kündəliyirik, doğruyuruq, kündəliyirik. Elə kündəliyə kimi də sacı üzərinə əlavə edəcək, düzdür? Bəli, onu da qeyd edeyim ki, deyəcəksiniz ki, indi başqa məkanda çəkiliş eləyirik. Maşallah, evin həyəti, bağ-bağatı o qədər genişdir və o qədər gözəldir ki, istədik ki, elə hər yeməyi bir tərəfdə eləyək. Misal üçün, təndiri təndirxanda elədik, ha çəkdik. Yuxanı isə bir başqa məkanda, yəni həyətdə çəkirik. Həyətiniz çox gözəldir. Maşallah olsun. Həmçinin kəndimiz də çox gözəldir. Kəndimiz əlbəttə çox gözəldir. Əsl kənd abu havası hiss olunur burada. O taxtadan çəpərlər, nə bilim bu heyvanlar, inək, camış, induşqa. Belə qəribədir də elə küçə ilə elə gedirsə, səndən bərabər gedirlər, gəlirlər. Elə həqiqətən çox gözəldir. İndi bilmirəm. Mən burada yaşamıram deyən, yəni hər anda olmuram deyən. Həqiqətən çox gözəl kənd. Hər cəhətcə. Balaca kənddir, yaxşı kənddir. Hə, balaca kənddir. Neçə ev dediniz? 70-75. Bax, belə ev var. Ev var. Ona görə hamı bir-birini tanıyır, yaxşıdır. Hamı bir-birini tanıyır, yəni ona da baxmayaraq, yəni deyirəm, çox mehriban, çox mehriban cəmatı var bir-birinə. Sizdə də var bu çörək alma, çörək vermək bir-birinə. Məsəl üçün, bizdə rayonda... Qonşuluq işlətmək var bizdə də. Təndir asmışsan, sən Allah, mənə çörək verir oradan. Axşama mənə pişirəcəm, gətirib verirəm. Belə var. Nə güzəl. O vaxtdan da var idi, indi də var, qoruyur, saxlanılır, hamı bir-birinə mehriban, yaxşı. Mehribancılığı bəli, mən gördüm. Mehriban və çox qonaqpərvər insanları var. Bir də ki, burada hansı çaydır? Hansı çay? Türyan çay. Hə, Türyan çaydır. Bəli, Qara çay, Türyan çay. Yəni, iki çay birləşir, axır. Türyan çay və Qara çay bu kənddən keçir. Bəli. Çaylarında yəqin ki, çətin olur. Donur. Donuşluq çox olur. Ondan sonra qar olur. Yuxarı tərəfə baxanda bizdə az olur qar. Deməli, Bakıdan çanda dedilər ki, ay elə qar var, ay belə qar var. Qalın geyinin, çəkiliş eləyə bilməyəsiniz. O, elə vaxtlar olur. Səhər düz saat 11-ə qədər burada yerə düşmək mümkündür. Bəli. Amma bugün bəxtimizdən deyəsən, hava yaxşı oldu. Bugün çox gözəl hava var. Həqiqətən rəsmən elə bir aprel-may ayını yaşayırsan. Hə, maşallah var. Amma qış öz görməlidir də qışdığını. Əlbəttə ki. Qar olsa da yaxşı olar. Amma bugün çox gözəl hava var. Çox gözəl hava var idi. Amma hiss edirəm ki, artıq axşam düşdükcə hava soyuyur. Qış özünü göstərir. Bəli. Demirəm, burada donuşluq çox olur. Hə. Ay Allah, otura bilmirəm. Vuuu, nətər oturursunuz siz yerdə? Ay Allah, təndirə yapışmaqdan üstün başımda hamısı ağab-ağardı. Çayımız da gəldi. Soyuq havada tam da yerinə düşdü. Soyuq havada tam da yerinə düşdü. Çayımız gəlsin, samavarımız qaynadı. Hələ dəmləyəcək, çayı dəmləyəcək. Sonuncu kündəmizdə artıq düzdür, sonuncu kündəmizdə hazırladıq. Yuxamız demək olar ki, hazırdır, çayımız da keçəcək. Dəmlənsin, çayımızı içirik, keçirik növbəti yeməyimizə.
keçirik üçüncü yeməyimizə. Lobya plov, lobyalı plov hazırlayacaq. Lobyalı, qozlu plov hazırlayacaq. Sırf bura mətbəxin aiddir, Qəbələ mətbəxin aiddir. Gördüyünüz kimi artıq hava qaraldı və biz yenə məkanımızı dəyişmişik. Daha maraqlı bir məkana gəlmişik. Bura həm də qış mətbəxidir. Ona görə dedik, burada da bir çəkiliş eləyək. Daha maraqlı, daha gözəl görünür, görürsüz odunlar. Orada ocaq qalanıbdır. Bəli, lobyalı plov. Lobyalı aş, siz lobyalı aş deyirsiniz da. Sırf Qəbələ mətbəxinə aiddir. Qırmızı lobyadan olmalıdır. Özümüz əkib, becərib. Qırmızı lobyadan olmalıdır. Yəni digər lobyasıdır. Aş lobyası. O digər o maş lobyalar olur, maş yox, deyirlər. Yox, yox. Ondan olmaz. Olmuş. Bəli. Qırmızı lobyadan olur. Qırmızı lobyada sırf Qəbələyə aiddir. Demək olar ki, bir çoxları ilə həyətində əkib becərir qırmızı lobyanı. Bizə nələr lazımdır? Başlayaq. Qoz lazımdır, lobya, qırmızı lobya, yağ, yumurta dibinə, qatıq. Düyünün suyu artıq qaynayır ocaqda. Oh, su artıq bura gəlir. Başlayalım bunda. Düyünü əlavə elədik, şimdi gözləyirik qaynasın, sonra keçirir növbəti proseslərə. Ora bax, ora bax. Düyünü süzdük, indi isə qazmağını hazırlayırıq. Təbii ki, qazmaqsız plov olmur. Qazmaq üçün bizə nələr lazımdır və burada necə hazırlanır? Burada qazmağı 2 yumurta, 2 qaşıq qatıq, 125 qram yağ, bir də aşımızdan əlavə edib qazmaq düzəldirik. Deməli, qazmağı hazırlamaq üçün biraz qaynamış o plovdan götürdük. Üzərinə 2 ədəd yumurta, 2 yemək qaşığı qatıq və 1 çay qaşığı salküq əlavə elədik. Qarışdırdıq, qazmaq şəklinə gətirdik. Daha sonra biz nə əlavə edirik? Şimdi qov çəkilmiş qozumuzdan. Qovrulmuş qoz olmalıdır yoxsa? Qovrulmuş. Qovrulmuş qoz olmalıdır mütləq. Bəli, çəkib. Çəkmək də olar, qozu... Əzmək də olar. Deməli, ləpəni də əlavə elədik. Deməli, qazmağın üzərinə. Bəli. İndi nə edirik növbəti? Aşımızı. Hə, siz qoymursunuz, öncədən qazmaq biraz tutsun, özünə gəlsin. Yox, yox. Hə. Daha sonra üzərinə də qaynamış düyünü əlavə eləyirik. Bəli. Lobyalı düyünü əlavə eləyirik. Lobya, ləpə, lobya... Qat-qat. Bəli, deməli, bəli. Çox dadlı bir qat lobyalı plov, düyü. Bir qat da qoz əlavə eləyəcək. Qoxusu da çox gözəl gəlir. Bugün burada da çox maraqlı yeməklər bişirdik və davam edirik hələ də.
Deməli, qat-qat lobyalı düyünən qozu əlavə elədik. Və gördüyünüz kimi hazırdır. Altından qazmağı, üzərində plovu. Əminəm ki, çox ləzzətli olacaq. Şübhəm yoxdur bunun adına. Bir şey ki, onun tərkibində qoz nəfəsi var. Qırmızı lobyası var. Yerli lobyadır. Və üstəlik də düyü varsa, əlbəttə ki, dadı möhtəşəm olacaq. Səbirsizlənirəm sonda bunun dadına baxmaq üçün. Hazırdır, düzdür. Bəli, hazırdır. Neçə dəqiqə dəm almalıdır? 20-25 dəqiqə. 20-25 dəqiqə dəmlənir və oturub onu bəhbəhinə yeyirik. Ağzını bağlayırıq. Onu da deyim ki, gün necə başladı, qaranlıq necə düşdü, heç xəbərimiz olmadı. Bəli. Hələ də, amma çəkişlərimiz davam edir. Bundan sonra iki yeməyimiz qaldı, hə? Bəli. Sıyıq. Nə sıyıq? Kələm suyuğu, bir də qoz suyuğu. Qoz suyuğu, bəli. Bu hissə asan başa gəlir. Bəli, onlar bəli. Asandı. Aparıq bunu dəmə. Və kürəmizin üstünə qoyaq. Bəli, kürəyə qoyulacaq dəmdə, bəli. Bununla da üçüncü yeməyimiz də bitdi. Keçirik növbəti yeməyimizə. Deməli, plovumuz da dəmləndi. İndi isə keçirik 4-cü təyamımıza. O da bizə suyuqdur. Hə, kələm suyuğu, qoz suyuğu. Bəli. Qoz suyuğu üçün yenə də suyumuzu qaynatdıq. Neçə litr su var orada təxminən? Litr yarım. Hə, litr yarım suya bir ədəd deyəsən soğan atmışıq. Bəli. Ki dadı çıxsın, dadı çıxsın, hə? Bəli. Olur. Amma sonra soğanı götürürük də. Dadı çıxandan sonra soğanı götürürük. Yox, yox, soğan qalır. Bu düyünlə qoz ləpəsinə qarışır. Aha. Hə, yox, qarşı. Soğan yəni bütöv şəkildə qalıb orada. Yox, doğramışıq. Doğramış, doğramış. Bir ədəd doğramış halda soğan əlavə olunur suya. Daha sonra isə qaynayır. Qaynayandan sonra da duzunu əlavə edirik. Onu da duzunu əlavə edək. Duzdur, istiotdur, sarı kökdür. Zövqə görə əlavə olunur. Duzumuzu əlavə elədik. Ondan sonra nə qədər qoz var? Bir stəkan. Hə, bir stəkan, yəni 200 qram. Bəli. Aha. Qovrulmuş. Qovrulmuş, çəkilmiş qoz. Qoz ləpəsi. Bəli. Əlavə edirik qazana. Gördüyünüz kimi bayaq deməli plovu ocaq başında qaynatdıq, kürədə dəm aldı, suyuğu da kürədə hazırlayırıq. Amma fərqli kürədir, bu balaca şirin bir kürədir. 25 qram yağı da əlavə elədik. Yağlı olub olmaması zövqə görədir, yoxsa da 25 qram olmalıdır? Çünki qoz yağlıdır axı özü. Aha, başa düşdüm. Yəni, ola bilər ki, kimsə yağın az istəsin. Hə, az istəsə az tökə bilər. Yağ əlavə eləməmək olar? Zövqləndir. Hə, yenə də, yəni yağ zövqə görədir. Üstünə də tökə bilər. Deməli, ləpəni əlavə elədik. Daha sonra nəyimiz qalır? 5 dəqiqə sonra düyüsünü. Nə qəşəkdir. Burada bir sizin oturmuşam. Hava çox soyuqdur. Xəstələnməsək yaxşıdır. Heydər, necəsən? Yaxşısan? Hələ xəstələnməmsən? İbrahim, sən də vəziyyət necədir? Yəqin ki, sabaha yerimizdən duramayacaq, çünki həqiqətən soyuqdur. Bayaqki hava ilə indiki hava arasında yerlə göy qədər fərq var əziz tamaşaçılar. Deməli, bayaq rəsmən aprel-may ayını yaşayırdıq. Yayın geyimdən də, gündən də görürüz, amma indi donuruq, donuruq. Bayaq elə deyir, düz dediniz ki, axşam düşəndə hava burada dəhşət soyuq olur. Bu da bugün biraz isti oldu, aha, yaxşı oldu. Nə əlavə edirik? İndi düyüsünü əlavə edirik. İndi, oh, nə gözəl. Düyünü də əlavə edirik, düyü də bir stəkan. Bəli, bəli. Bir stəkan, yəni 200 qram da düyü əlavə edirik. Stəkan yarım da ola bilər, amma mən bir stəkana... Düyü hansı düyüdən? Yəni, yeri, yumruq. Yeri. Yumru yerli düyüdən olmalıdır ki, həmin... Qəbələdə də düy olur. Elə bir... Qəbələ. Olur, hər yerdə olur. Yerli düy almalısan, həlimini qoysun deyil. Yerli deyənə bilirsiniz necə? Yəni, qəbələdə yetişdirilən, yoxsa yox, Azərbaycan... Yox. Ən çox biz Ağdaşdan hə, ağzın yerli düy, bəli, örtün ağzını, qaynasın. Düyündə, yəni yumru düy olmalıdır. Bəli, bəli, bəli. Aha, yumru düyündə bir stəkan. Hə, bir stəkan yumru düyündə əlavə elədi. İndi gözləyirik ki, qaynasın elə. Gözləyək. Bizim qoz suyuğumuz düzdür, qozlu suyuğumuz da artıq hazırdır. Bir dənə qaldı boş qaba çəkmə prosesi, onu da gətirək qazanı. Hava çox soyuqdur, artıq dözə bilmirəm. Sonuncu bundan sonra kələm suyuğumuz qalıb, onu da hazırlayıq, qaçıram evə, odun peçinin qırağında, qəşəcə içsinəcəm çay içəcə. Görürsünüz, hazırdır. İndi nə edirik? Çəkirik. Bəli, qaba çəkirik. Amma suyuq birinci dəfədir, yox.
Bu necə suyuqdur? Çox dadlıdır. Mən suyuğu başqa cür düşünmüşdüm. Bizim ilk çəkilişimiz var Şamaxıda. Suyuq deyildi o Heydar. Nə idi o hazırladığı? Üstündə də belə darçından əlavə elədik. O başqa suyuqdur, sıyıq. Hə, hə, hə. Karşı kimi idi. Bu isə tamam başqadır. Yəni mən gözləyirdim ki, bu o sıyığa oxşasın. Bu qəbələ sayağı sıyıqdır. Bəli, indi şəkər tozunu əlavə edirik. Nə qədər şəkər tozu? Bu da zövqə görədir. Zövqə görədir, bəli. 2 qaşıq. Gördüyünüz kimi sıyıq da artıq hazırdır və 2 qaşıq sıyığımızı da. Amma çox fərqli bir sıyıq oldu ya. Aa, o sıyıq bildim niyə fərqli idi. Onda düyü unundan pişirilmişdi. Hə, bu düyüdəndir. Bu isə, hə, bu on, bu isə, yəni, üydülmüyüb, un halında deyildi, hazır, yox, yəni, düyü şəklində. Bəli, qarışdıraq, hə, bu pesoğu. Hə, yox, bir qırağından da yemək olar, yox, yəni, qarışdırmaq da olar. Əssalam. Gördüyünüz kimi, əziz tamaşaçılar, bizim qozlu sıyığımız da artıq hazırdır. Və bunun dadına, təbii ki, süfrədə baxacaq. Biz də keçirik nəhayət sonuncu kələm suyuğunu. Kələm suyuğu. Qoz suyuğu eşitmişdim, amma kələm suyuğu eşitməmişdim. Bu necə olacaq? Baxın. Başladıq. Sonuncu yeməyimizi bişiririk. Kələm suyuğu. Kələm suyuğun, bəli. Kələm suyuğunu bişirmək üçün bizə nələr lazımdır? Məlumat verək. Kələm. Nə qədər kələm, nə qədər düyü? Təxmini. Yarım stəkan düyüdür. Aha. Turşudur. Ondan sonra kələmdir, 1 litr sudur, içinə soğanı da atmışam, qaynağa düşdür. Sonra yağ nə qədərdir? Yağ zövqə görədir bu da. Aha, yenə də 20-25 qram. Bəli, 20-25 qram, 20 qramdan eləyəcəm. Çünki suyun 1 litrdir. Sonra göyərti nə göyərtisi? Şüyüd, keşniş şüyüd ancaq olmalıdır, başqa göyərtlər olmalıdır. O da zövqə görür. Mən şüyüd qatanam, bu səfər keşnişlə şüyüddən ərəsinə az-azıq tüzdür. Daha sonra isə alça turşusu. Cır alçanın turşusu, bəli. Marisiyə sonda bəzəmək üçün qəşək görünür. Deməli, suyğun suyu artıq orada qaynayır. Bir ədəd soğan yenə əlavə eləmişik, xırda-xırda doğradıq, əlavə elədik. Qaynayandan sonra da digər nələri, ərzaqları əlavə edirik. O qədər dolmuşam ki, dilim ağzımda olur, danışa bilmirəm. Neyiniyək, başlayaq. Birinci kələmi əlavə edirik. Dəmən qaldırım, siz kömək edeyim. İhtiyac olmadı. Kələm işməyin gözləyəcəyik, yoxsa ardarda əlavə edirik? 5 dəqiqə gözləmək lazımdır. Kələm suyuğu. Soyuq dəymədə çox istifadə edirik. Soyuq dəymədə istifadə olunur, bəli. Soyuq dəymənin dərmanıdır, belə deyək. Turşudur, nardır. Belə hiss edirəm ki, bu soyuqda, deyəsindən artıq soyuqladıq biz. Çünki çox soyuqdur, qulağım ağrıyır, boğazım artıq ağrıyır. Axırda onunla bağlayarıq süfrəni. Ən axırda onu yiyərik. Yerinə düşər, soyuq dəyməyə xeyri var. Soyuqladıq əməllicə Heydər. İbrahim və mən. Siz də, sizə də lazımdır, siz də qəşək içərsiz. İçərsiz, yemək, bilmirəm, içməlidir. Durudu, qatı da içməlidir. Duru halında, içib biraz özümüzə gələrik, çox soyuqdur. Amma çox gözəl kənddir, yenə qeyd edirəm. Hər şeyə görə çox sağ olun, Yeganə xanım. Yaxşı ki, bu kəndə gəldim. Ümumiyyətcə, Savalan kənd haqda heç bir məlumatım yox idi. Ümumiyyətcə, birinci dəfə mənə deyiləndə ki, Qəbələnin Savalan kəndi, qaldım ki, Savalan kəndi, Qəbələnin elə bir kəndi var. Dedilər, hə, get görəcəksən. Özüm də deyirdim ki, əsl o kənd həyatı kimi bir kənd istəyirəm də. Dedilər, hə, onda getməlisən Savalana. Yaxşı ki, bugün Savalana gəldim. Siz də çox sağ olun, var olasınız. Siz də sağ olun. Sizin SBS kanalını mən sevə-sevə izləyirəm. Sizin verdişinizə baxırıq. Sadı deyərəm ki, oturuq televizorun qabağında ki, indi başlayır, bir dəqiqə başlayır. Yəni, hamımız sevirik. Təşəkkür edirəm, təşəkkür edirəm. Bircə qaldı, digər ədviyyatlar əlavə olunsun. Artıq əlavə eləməliyik, bəli. Bu da yumru düyüdən olmalıdır. Bəli, bu da yeri düyüdür, yumru düyüdəndir. Onda mən sizə kömək edəcəm. Kömək bəhanədir, sizi də durmaq istəyirəm. Aha, düyünü də əlavə edirik. Bu suyuq tamam başqa suyuq oldu, heç belə təsəvvür eləmirdim. Başqa cür gözləyirdim, amma tamam başqa, dadmadığım, görmədiyim bir suyuq növü oldu. İnşallah ki,
dadı da gözlədiyim kimi qəşəng olar. İnşallah. Ümid edirəm. Hazırda yağını və turşusunu əlavə eləyək. Bəli, mən də. Göyərtisini də həmin anı əlavə edirik. Və turşusunu. Burada 50 qram olar turşu. Olar. 50 qram turşunu da əlavə elədik. Bir şey bunu qarışdırırıq. Kələm suyu da artıq hazırdır. İndi onu ocaqdan götürürük. Deməli, qoz suyuğu və kələm suyuğu çox fərqli oldu mənim üçün. Çünki birinci dəfədir həm ləzm acarıda bişiririk, həm də dadırıq. Deməli, nə yiyəcəyik? Yenə də qaba əlavə edirik. Qəbələdə pişir. Çünki başqa bölgələrdə görməmişəm. Soyuq dəymədə, ən çox qış aylarında pişiririk bunu. Zövqcədir. Mən bu yeməyə suyuğa pişini çürük də əlavə edirəm. Yəni, əlavə olunmalıdır, yoxsa siz zövqə görə siz özünüz əlavə edirsiniz. İstəyə görədir. Əlavə edək o zaman. Göyərti də fərq eləmdir, yəni zövqə görə əlavə edirsiniz. Nafələsi də. Bu da dadlı olacaq. Nar da əlavə edirik. Ən sonda isə alça turşusu içində var. Alça turşusu da əlavə edirik. Gerçək turşu məzəlik verəcəyir yeməyə. Ona görə bunu ən çox qış aylarında pişir. Qış aylarında bəli yeyilir. Min bir dərdin dərmanı, kələm suyuğu. Bəli, kələm suyuğumuz da artıq hazırdır. Bununla da, əziz tamaşaçılar, çox sağ olun, yeməklərimiz bitdi. İndi isə keçirik süfrə başına hazırladığımız yeməklərin dadına baxmağa. Bəli, əziz tamaşaçılar, Qəbələnin Savalan kəndində qonaq olduq. Yeganə xanımın qonaq olduq və bir-birindən ləzzətli təamlar pişirildi. Nələr pişirildi? Təbii ki, təndir çörəyi, sonra yuxa. Qırmızı lobyalı plov, yəni aş, siz aş deyirsiniz, qoz suyuğu və kələm suyuğu. Bu təamlar hazırlandı, bir-birindən ləzzətdir. Hərçənd ki, hələ dadına baxmamışıq, birazdan baxacaq, amma əminəm ki, görüntüsü qədər dadı da çox ləzzətlidir. Onu da qeyd edeyim ki, bu lobyalı plova ən sonda buluda çəkiləndən sonra üzərinə şəkər tozu əlavə olunur və yax, kərə yağı, ərimiş kərə yağı əlavə olunur. Bu qədər. Yeganə xanım, çox sağ olun. Çox sağ olun, bu cür siz təamlar hazırladı, sizə bu soyuqda əziyyət verdi. Haqqınızı halal eləyin. Xoşunuz olsun, çox sağ olun gəldiyiniz üçün. Bizə də xoş oldu. Həmişə siz gələsiniz. Nuş olsun. Sağ olun, göz haqqınızı halal eləyin. Eyni vaxtda yenidən görüşmək ümidi ilə biz də yeməklərimizin adına baxaq. Hələlik.